Mövzumuz qeybətdir. Gəl söhbət eləyək. Amma söhbəti qeybət eləməyək. Gəlin baxaq görək, paytaxtımızın sakinləri bu haqda nə düşünür? Söhbətmi, yoxsa qeybətmi? Necə baxırsınız qeybətə? Siz indi hal-hazırda qeybətə açqı ilə baxırsınız. Belə şit zarafatlarım var mənim arada. Birinci söhbətdən başlayın, sonra geçir qeybətə. Hə. Yəni, söhbət eləyirsən, eləyirsən, böyüyür o qeybət. Demək, qeybət sizin fikrinizdə söhbətin böyüyüdür, əncə böyüyür. Əncə böyüyür, bəli. Eləmişsən ana qeybət? Söhbətə başlamışam, axır qeybətə geyib çıxır, mən durub çıxıb gedirəm, necə vaxt olur, uşaqlar qalır, mən geyirəm. Qadınlar çox qeybət eləyir, yoxsa kişilər? Qadınlarınca qeybətdir, o başqa şeydir. Vay, vay, onun adı ki, onun adı nə qoyar? Ağırdır onların söhbətdə. Anam, yaman belə doğru adam oxşur sənə, yəni. Sənə bir rahat mikrofon lazımdır, bir saatda bax lazımdır ki, Anar danışsın. Anar bu haqda geniş danışa bilər bizim üçün. Enişdəyən də başlasın, yuvarlarlar. Enişdəyən məşğul olub da bu işdə. Başa çıbıyıb, sonra istifa verib. O vaxt qayıtmadı da. Uğur olsun, Anar, çox sağ olun, şad oldum. Açıqın zəhmət olsun. Qayıt, takım bir dənə, mən gedim, əvvəl ki, Mehdi, necə düşünürsən? Qadınlar çox qeybət edir, yoxsa kişilər? Təbii ki, qadınlardır. Amma indiki dövrdə kişilər qadınlarına daha çox qeybət edirlər. Biz baxırıq qeybətə. Həqiqət gözəl şeydir, həqiqət müdafiə etmək lazımdır. Kişilər arasında qeybətə yaxşı baxmam. Qeybət eləmişsiniz? Yox, qeybət eləməmişəm, belə məsələn. Amma o gizli təbəssüm mənə xatırlatdı ki, olub ya, amma nə deyim? Bilirsiniz necə olur? Adam görsən, yoldaşlıq edirsən kimlənsə, indi səhərsi gün indi müəyyən vaxt keçdikdən sonra həmin adamın nəsə deyərlər, başqa bir dostunla oturub həmin adamın söhbətini edirsən, indi alınır elə məsələlər olur. Aralsız? İraq. İraq? İraqdan. Salamu aleykum, əhlən və səhlən, əxey. Yaşı hərəkət deyil, pis hərəkətdir. Çünki onun arxasında belə bir söz danışırsan, o məncə pisdir, yaxşı deyildir. Sən onun haqqında niyə belə pis sözlər danışırsan? Sən elə danışır ki, elə bir indi ağlayacaqsan, yəni onun kövrəlini elə bilir. Biraz hava soyuq. Çox sağ ol, qalmaq. Sən də sağ ol. Hər vaxtınız xeyir olsun, tanıyaq sizi. Niyazi. Niyazi, Niyazi, tanıdıq sizi. Çox sağ olun, Allah sizi var etsin. Zarafa deyiləm. Xırda da olsa şirin belə qeybət eləmişsiniz. Oğlu. Olur. Salam aleyküm. Salam aleyküm. Hali Şumalxov. Təşəkkür. Farsa belə. Şuma Farsı belə deyil. Baba, dedikodu eləmişsən. Yadıma gəlmir. Gəl, biraz fikir şey vaxtın var. Fikir edirəm, yadıma gəlməz. Gəlmir. Bu sözlər xatırlar içində çox olur. Nə içində? Xatırlar, arvadların içində çox olur. Hə, xatınlar. Gözəl sözdür. Bu sözü qeyd edin. Xatınlar. Yaxşı baxıram. Yaxşı Farsı, nə gözəl. Dedikodudan uzaq elə. Niyə, nə olub? Başın çox ağırıb, eləmi? Dedikodu nə, malaqdır? O üçüncü xanım durub gedir masadan. Avtomatik o iki dənə xanım ondan danışır. Niyə? Nə baş verir həmin an? Nə belə orqanizmdə dəyişiklik olur, niyə? Yəqin ki, ona qarşı hansı bir agresivlik var, sadəcə özünə deyə bilmədiyin, arxasınıza söylürlər. Qeybət haqqını nə bilirsən? Qeybət arvadlara. Qeybət arvadlara dedi və getdi. Sən 18 yaşı var, tam uspet eləməyib qeybət haqqında, amma öyrənəcək. Həyat onu öyrənəcək, yüz var. Sən burdan keçməliydin, nə xala olub, variantın yox idi. Eşitdiyin, yəni heç bir faktlara söykənməyən kimin haqqında sizə pis söz demək, maliyyəş günahdır, lazım da deyil. Salam, Məşmi. Əhmədliyə neçə yapararsan? Əhmədliyə 7 manat verir. 7 manat, bax sən 7 manat verirsən, səndən qabaq bir dənə taksi vardır. Qayt, gəl, bunlar niyə özünü dağıtırır? 5 manat aparlar da Əhmədliyə də. Bu, indi o elədiyi qeybət olur, nə olur? Hə, qeybətdir. Qeybət. Necə baxırsan sən başa qeybətə? Qeybətə çox pis baxıram, yəni ki... Onu elədiyi qeybətə mənə xeyri oldu, mən 5 manata getdim, mənə qayt, gəl, onlar bilmirlər taksi nədir. Onlar nə bilir taksi nədir, taksi şofir nədir, onlar nə bilir sənin işin daşınma nədir. Bu, indi o qeybət eləm, o qeybətdən mən xeyri aldım, deməli, qeybətin bir xeyri tərəfi var. Qeybətin ictimaiyyət üçün danışılanda qınaq... İctimaiyyət üçün? Bu sözü bəlkə də bugün mən birinci dəfə də işitdim, hə? İctimaiyyət üçün danışanda qeybətin bəzi xeyirləri var. Kimlərsə örnək çıxarsın. Amma fərdi şəkildə danışanda şəxsən o dini baxımdan da o insan öz üçün günahdır. Həm də ki, kişi üçün nəzərdə tutulan bir şeydir. Qeybət vacib şey deyil ki o.
Adam ürəyində o cini öldürməlidir. Cini? Ha, o cindir. Demək qeybətə əmələ gətirən bir cin var içimizdə. Şeytandır, cindir. Bütün şeylərin səbəbkarı, pis əmələr, içərdə olan adamın içindədir. Ya, yalandan iblisin sinə açmaq lazımdır. Adamın içindədir. O, cin? Onu öldürsün, oldun adam. Siz öz cinimizi görmüşsünüz? Yox, görmək olmur ki, içəri necə baxa bilərsin. Sən öz, baba, siz öz mədəvizi görmüşsünüz. Mədəv görmüşəm mən. Necə? Şey udmuşam, şey zont. Aha. Görmüşəm mən. Yox, onu cıvıyam görmüşəm. Bəli, mən baxadım 1-0 öndəyəm. Lanan! Dayı tələsib bətəcəlir. Dayı, çox tələsirsiniz, hə? Yəni, bankomata gedirəm ona qədər. Bankomat. Bankomat belə bir şeydir ki, tələsmək lazımdır. Nə vaxt yaxınlaşır, pulu arzında edə. Pul almağa getmirəm, başqa məsələdir. Payıcaq deyərlər. Aşaqqa tələsirdir bankomata. Sağ ol da.